Bu necə olub ki, indi milyonlar bax bu eşqlə ürəyi döyünür. Ürəyi döyünür, yox, ürəyi alışıb yanır. Ürəyi alışıb yanır. Ayaqları şişir, görmür, onu ləzzətlə gedir. İndi insanlar axışır, gedir ora. Bu qüdrətdir, İmam Zaman gələcək, Kəbəyə söykənəcək, deyəcək, Əla ya əhləl aləm, innə cəddiyəl Hüseyn. Deyəcək insanlar, mənim cəddim, babam Hüseyndir. Mən həmişə düşünürdüm ki, bu dünyaya müraciət edir, bu ümumbəşəri şəxsiyyətdir. Müsəlmanlara, filan məzhəbə yox, dünyaya, ya əhləl aləm. Bu aləmə müraciət edir ki, deyir, mənim babam Hüseyndir. Bu Hüseyni gərək cəmaat tanısın ki, bu desin, mən filan kəsin oğluyam da. Deməli, bu cəmaat, bəşəriyyət, insanlıq Hüseyni tanıyacaq. Deyəcək, hə, sən onun oğlusansa gözün üstə yerin var. Başımın üstə yerin var. Buna deyirlər ki, İnnəl Hüseyn misbahul huda və səfinətün nicat. Nicat gəmisi budur. Nicat gəmisi budur.